O, tanınmış iş ve elm adamı, xeyriyyəçi, hikmətli kəlamlar müəllifi, eyni zamanda mənsub olduğu xalqın folkloruna, adət və ənənəsinə, mədəniyyətinə, tarixinə xüsusi rəğbət bəsləyən bir insandır. Həyatın ağır, enişli yoxuşlu yollarından, min bir əzab əziyyətlərdən keçib, üzü ağ, alnı açıq bugünə yetişən qəhrəmanımız, məşhur Vahabzadələr nəslinin görkəmli nümayəndəsi olan Əli Poladdır. İnsanı ancaq çətinliklər, zorluqlar və xoş olmayan şərait insanı çox rahat yetişdirir. Bildiyiniz kimi o 1935-36 illərdə atamın Təbrizə köçməsi ilə mən 1944 ildə Təbrizdə dünyaya gəlirəm. Və mən 10 yaşında oluncaya qədər atam yaşır, 10 yaşında ikən atam dünyasını dəyişdirir. O dünyasını dəyişdirməklə şərtlər mənim həyatımda dəyişilir. Bir tərəfdən doğma olmayan bacı qərdəşlər, bir tərəfdən həyatın şərtləri və 10 yaşımdan həm oxumaq, dərs oxumaq, məktəbə getmək, həm də çalışmağa özümə vəzifə görmüşəm. Təbrizin köhnə Leylava məhəlləsində memar Rıza kişinin ailəsində dünyaya gələn uşağın qulağına Əli Əsgər adını oxuyurlar. Çox keçmir ki, ruslar tərəfindən təqib edilən Rıza kişi Təbrizdə həbsə salınır və anasının yanında boya başa çatan kiçik Əli hər zaman xəstə atasını xatırlayır. Atası xəstə olan zaman onun dostları və yaxınlarından dini dərslər alan Əli evlərinə gələn qonaqları Qurani Kərim ayələrini əzbər oxuması ilə heyrətləndirirdi. 10 yaşında atasının ölümü ilə üzləşən Əli 18 yaşına kimi ağır, böyük zəhmət tələb edən işlərdə çalışmağa məcbur olur və daha rahat pul qazanmağın yolunu sürücü olmaqda görür. O, sürücülük vəsiqəsi alır və sürücü olmağa qərar verir. Amma bu da onun əsas peşəsi deyildi. 18 yaşıma bastığım günlərdə mən sürücülük bəlgəsi ilə də geyib almışam. O sürücülük bəlgəsini aldığımda arzum bu idi ki, günün birində mənim bir taksi maşınım olsun, taksi şoför olum, ondan yaxşı pul çıxadım. Çünki taksi şoförlüyünü rahat iş görürdüm. Mənim gördüyüm işlər daha ağır işləridir, daha çətin işləridir, daha yorucu işləridir. Zavodlarda öz yaşımdan böyük ağır işləri yüklənmək ağır işidir və taksi şoförlüyünü çox bayram kimi görürdüm. Deyirdim ki, əgər mən günün birində bir şoförlük eləyə bilsəm, nə qədər rahat işdir. Otur, hərəkət elə, ayağı bas qaza geçsin. Beynimdə hər zaman biri bu qapını çalsa, mən yuxuda da olsam, buradan qaçaram ki, qapını açmalıyam. Çünki qapını açan mənim. Ey ana yurdumun gülü gülşəni, sən gül qucağında böyütdün məni. Sevərəm dünyalar boyu mən səni, izzətim, şövkətim, gülüm, Təbrizim. Mənim atam dövlətli bir kişi idi. Amma mən o dövlətli kişinin kasıb övladı idim, pulsuz övladı idim. Çünki öcəklər var idi. Və bununla birlikdə də bizim yaşantımız elə gəlir və rəşid olduqdan sonra
pasaport alabildikten sonra İran'ı terç edip Erzurum'a gelmemiz, yani 1966 yılda Erzurum'a gelerek yine orada da bir taraftan çalışmışam. Çalışma devam etmiş çünkü yemek yemem lazımdı. Erzurum'dan da ana bacıma yine çörek kazanmam lazımdı. O çörek kazanma şartları mecbur edirdi ki ben çalışam gece gündüz. Türkiye'nin Erzurum şəhərində Əlinin gəncliyinin və iş həyatının yeni mərhələsi başlayır. O, Erzurum Atatürk Universiteti Kənd Təsərrüfatı Fakültəsinin İqtisadiyyat bölməsində təhsil alır. 1967-ci ildə təhsil aldığı universitetin daxilində Azəri Türk Tələbə Birliyini qurur. Təhsilini bitirdikdən sonra İstanbula gedir və orada gələcək həyat yoldaşının qardaşları ilə tanış olur. İslam inqilabından sonra Əlinin fəaliyyətində və yaşamında yeni bir dövr açılır. İranda dövlət işinə qəbul olunur və İstanbulda sevdiyi qızla ailə qurur. Əvvəldən əxz etdiyi alış-veriş təcrübəsi Əlini zaman-zaman biznes adamı kimi də fəaliyyət göstərməyə sövq edir. Geyim və ayaqqabı ticarətindən tutmuş Almaniyadan idxal edib, İrana göndərdiyi televizor, elektrotexniki avadanlıq satışı kimi işlərlə məşğul olur. Bu illərdə o, həyatın enişli yoxuşlu yollarında sarsılmazlığını ehtiva edən Polad Soy adını seçib, Polad Sınar Əyilməz atalar sözünü həyat devizinə çevirir. Yaşam şərtlərim, zorluqlar o qədər çoxudur ki, mənim həyatımda. Mən nə iş görəcəyimi, nə edəcəyimi o yaşlarda iş arzumu bilənmirdim. Fəqət düşünürdüm ki, mən bu günümü necə keçinə bilirəm. Keçindiyimda və gəldik, qismət oldu, üniversitəyə girdik, bir tərəfdən çalışdıq, bir adamla birlikdə Erzurumun bir caddələrinin birində bir kiçik dükkanda şərik oldum. Dükkanı onunki idi. Oraya mal gətirdik, qoyduq satmağa. Nəm köynəkdən ondan bundan. Bu hərəkətlər Allah Taala üzümüzə baxdı və mən 27 yaşında olduğum zaman, 26-27 yaşında olduğum zaman Erzurum'un çok meşhur adamlarından biri oldu. Əli Polad ortakları ile 1968-82 illerde İran, Irak ve Elcezayir'e et ihraç etmeye başlayır ve kısa bir müddette nüfuzlu şahse çevrilir. Türkiye Cumhuriyeti'nin turizm sektoruna olan marağıyla ilk dəfə turistik qəsəbələrin tikintisinə başlayır. Bir neçə ortaqla birlikdə Çamyuva, Pamfiliya, Kapadokya, Likya kimi tətil qəsəbələrinin layihələrini həyata keçirir. Sovet İttifaqı dağıldıqdan sonra Əli Polad Bakı şəhərinə gələrək gənc müstəqil respublikanın iqtisadi həyatına ilk kapital qoyan iş adamlarından biri olur. Çox keçmir ki, bacarıqlı inşaatçı memar olan Əli bəy 1986-cı ildə Xəzər şirkətini qurur.
Bu illərdə o, ümummilli liderimiz Heydər Əliyevin mənəvi dəstəyi və xeyir duası ilə irsimizin sorağında sənədli filminin hazırlanması üçün çəkiliş heyətini İngiltərəyə göndərir. Beləliklə, Əli Polad London muzeylərində saxlanılan Azərbaycan, eləcə də şərq ölkələrinə məxsus maddi mədəniyyət nümunələrinin lentə alınaraq gələcək nəsillərə ötürülməsi işində ilk xeyriyyə addımını atır. Atalarımızın yaratmış olduğu və bugün əlimizdə olmayan əsərləri bugünkü nəslə və bundan sonraki nəslə ərmağan olaraq göstərməyi düşündüm. Namazan olup dur, anam ozan olup dur, derde dözen olup dur, haktan ey bağlanan dilim, naxış düzəni olur. Hər işi görən insan gördüyü an onu doğru düşünür. Mən gördüyüm işlərdən bütün həyatımda heç vaxt məndə çaşqı yoxdur. Çünki niyə çaşqı yoxdur? O an doğru düşünmüşəm. 6 ay sonra o xətalı ola bilər, o xəta da məni incidə bilər. Amma mən o an elədiyimdə mən doğru olaraq onu doğru bilmişəm. Bir də məndən başqa insanların bir kiçik fərqi var. O budur ki, mən bütün ömrümdə heç bir insanın, heç bir yaratığın dünyada pisliyini istəməmişəm. Və fikir eləmişəm ki, heç kəs də mənim pisliğimi istəmir. Orada xətam var. Amma mən bütün dünyada, bütün dünya insanlarını, hər kəsə böyük hörmətim, saygım var. Heç kəsə də mən, heç bir insana mən kötü, pis niyyətlə baxmıram. Kötü niyyətlə baxmıram. Çünki mən onu özümə çox yaxın görürəm. Amma kitaba gəldiyimiz zaman üç şeylə insan yaşantısını davam etdirə bilər. Onlardan bir danası həsənatdır, xeyriyyədir. Gətirib bir dana xəstəxana düzəldəsən 100 il qalar. Gətirəsən bir dana məktəb düzəldəsən 50 il qalar. Adun qalar. Bir çeşmə düzəldəsən, zamanına görə, hər zamana görə, gözəl işlər görəsən xalq üçün qalar. Bu da onlardan bir danasıdır. 2008 ilinci ildə hörmətli prezident Süleyman Dəmirəldən vəxt aldım, telefon elədim, danışdım, görüşdük ki, məsələn, üçüncü gün, dördüncü gün, filan gün bərabər olar. Mən durdum, getdim yanına. Gedərkən də Ömər Xəyyamın kitabı da təzə çap olmuşdu. Dəmirəlin yanına getdim. Dedim ki, hörmətli prezident, siz bugünə qədər çoxlu barajlar, səddlər, çoxlu fabrikalar, müxtəlif minlər yer açılışına getmişsiniz. Amma bunların heç birinin ömrü 100 ildən çox dəyərli. Çünki heç bir fabrika, heç bir bina 100 ildən çox qalmır. Amma mən gəldim, bugün gəlmişəm sizi bir açılışa dəvət edirəm. Bunun bəlkə ömrü 3-500 ildir. Mən belə dediyimdə o zaman hörmətli prezident Süleyman bəy də biraz daha cavanıdır. Yerindən hərəkət elədi, belə bir yarım ayağa qalxdı. Əli Polad nə deyirsən? Dedi. Dedim ki, mən siz gəlmişəm Ömər Xəyyamın mənim cəmlədiyim və şeirlərini əl qatırışdırdığım bir kitab üçün sizi dəvət edirəm.
O dəvətimdir də bu kitab, bu kitabın ömrü lap az olsa 2-300 il daha devam edəcək. Təbəssüm elədi, çox xoşuna getdi. Onun için mən kitaba çox dəyər verirəm. Əli Poladın müəllifi olduğu 4 illik çalışmanın nəticəsi olaraq işıq üzü görən Ömər Xəyyam Rübailəri kitabı Şərqin gözəlliyə hopmuş fəlsəfəsinin bir nümunəsidir. İncə ruha sahib Əli Poladın daima şeir və şairlərlə ünsiyyətdə olması bu dəyərli kitabın 4 dildə, Fars, Rus, Türk və Azərbaycan dillərində olduqca nəfis şəkildə tərtib edilməsi ilə nəticələnir. Bu kitabın Azərbaycan türkçəsi həm köhnə əlifba, həm də latın qrafikası ilə nəşr olunub. Məcmuəyə Ömər Xəyyamın xüsusi incəliklə seçilən rubailəri, musiqi sədaları altında tanınan qiraət ustalarının ifasında olan audio albom da əlavə edilib. Bu gecə Ömər Xəyyam gecəsidir. Ömər Xəyyamın şeirinin, Ömər Xəyyamın yaşantısının və daha doğrusu Ömər Xəyyamın ruhunun burada olduğunun inancında yaşadığım bir gecədir. Kitab Azərbaycanın kitab həyatında, mədəniyyət həyatında bir hadisə olaraq qalacaq. Birincisi, Azərbaycanın tərcümə sənətinin bir örnəyi olaraq, tərcümə sənəti ilə məşğul olmuş müxtəlif nəslin insanlarının əsərlərinin bir kitabda toplanması kimi bu əsər maraqlıdır. Digər tərəfdən, Xəyyamın Azərbaycan xalqı ilə yeni görüşü, həm də çox kitab nöqteyi nəzərindən, kitabçılıq baxımından son dərəcə nəfis bir şəkildə təqdim olunan əsərdə görüşüdür. Dini kitablardan sonra və Shakespeare'dən sonra ən çox dünyada nəşr olunmuş və ən çox oxuyucu toplayan bir şairin sözləridir. Bizim 9 şairimiz tərəfindən tərcümə olunmuşdur və onlar bir kitabda toplanmışdır. Sayın Ali Polat Bey, bizim tanıdığımız değerli bir arkadaştır. Bir büyük mütefekkirdir. Yeniden kendisinin bir kültür adamı olarak bu şekilde eserler vereceğine inanıyorum. Bizi böyle müstesna bir gecede bir araya getiren değerli dostumuz Ali Polat'a huzurunuzda teşekkür ediyorum. İşte bu gecenin konusu Ömer Hayam ile ilgili hazırlanmış bulunan bir kitaptır. Bu kitabı görme imkanını bilemiyorum bulduğunuzu. Ama kitabı gördüğünüz zaman sanıyorum ki çok beğeneceksiniz ve kitabın kendisinin içinde ne olduğunu, içeriğinin ne olduğunu düşünmeden, okumadan, kitabın bizatihi kendisinin bir sanat eseri olduğu kanaatindeyim. Fevkalade güzel hazırlanmış, fevkalade güzel basılmış, fevkalade güzel tezyin edilmiş, müstesna bir kitap olarak karşı karşıyayız. Değerli dostum Sayın Ali Polat'ı, böylesine güzel bir eseri, bizim kültür dünyamıza kazandırdığı için, yalnız bizim kültür dünyamıza değil,
Ömer Hayyam'ı takip eden pek çok insanın kültür dünyasına kazandığı için tebrik ediyorum. Əli bəy sadə, zəhmətkeş insanlarla ünsiyyətdən böyük zövq alan insanlardandı. Prezidentlərlə, baş nazirlərlə, böyük iş adamları ilə oturub durmaq onu sadə insanlardan heç vaxt ayıra bilməyib. Yeddi dil bilən Əli Polad həyatı işığa, ümidə doğru dəyişdirəcək böyük qüvvənin gənclik olduğunu gözəl bilir. Əli bəyin maddi köməyi və mənəvi dəstəyi ilə oxuyan onlarla şagird, tələbə, dissertantın çoxu Əli bəyin üzünü görməsə də, Əli bəy onları yaxından tanıyır və izləyir. Mən çalışmağı pul qazanma ümidi ilə deyir. Necə mən pul qazanam ki, məndən daha ehtiyaclı olan adamlara pul dağıtam. Mən 20 ilə yaxındır ki, məni bunu hər kəs məndən bilir. Mən çalışmıram, pulumu çoxaldam, uşaqlarıma verəm və ya özümə saxlayam. Bəli, çalışıram. Mənim də evim olsun, yerim olsun, yurdum olsun, maşınım olsun. Amma mənim bütün çalışmalarım çalışıb əldə elədiyim pulu pul əldə eləyənməyən şərəfli insanlara gizlicən verməkdir. Mən hangi gün taza bir söz öyrəndiyimdə o gün özümü xoşbəxt sayıram. Taza elmi, texniki, fəlsəfi hətta dini söz öyrəndiyim zaman o gün özümü çox xoşbəxt, rahat, huzurlu sayıram. Ayrı günlər sayamıram. Yəni, məni bəlkə uşaqlığımdan pul çox şad eləməmişdir. Mənim əgər doğduğum, yaşadığım şərtlərə baxıldığında mən çox əsəbi bir adam olmam lazım. Çünki mənim doğduğum, böyüdüğüm şərtlər dünyadan gördüğüm, görülməməsi lazım olan hərəkətlər, gördüğüm hərəkətlər məni elə böyütməsi lazım. Amma mən düşünürəm ki, mənim Allah Taalanın yaratdığı insanların heç birinə mənə elədiklərini eləməməm lazım. Loğman həkimdən soruşdular ki, ədəbi kimdən öyrəndi? Ədəbsizdən. Ədəbsiz hər nə iş gördü, mən eləmədim. Mənim öcəklərdən üç qərdəşim var idi. Onlardan biri çox kindar idi. Kinliliyi öyrənmə, beynimdən silmə öyrənmişim. Onlardan ikincisi çox hər gün onunla bununla dalaşan idi, savaşan idi. Savaşmamağı öyrənmişəm. Üçüncüsü, kiçik əsnafdan pul kəsməyə çalışardı. Mən kiçik əsnafa bilərək çox pul verməyə əlləşən bir adamam. Çünki mən istəyirəm, məndən üzbəyüz olan adam kim olur olsun, arzum budur ki, məndən görüşən adamın üzündə, ürəyində təbəssüm yaransın. Mən heç nəsə icazə vermirəm ki, mənim üzümdə məndən təşəkkür eləsinlər. Deyirəm, gedərsən, qapıdan çıx, əgər dediyim doğru isə, get məndən sonra təbəssüm elə, o təbəssümün təşəkkürü mənə gəlir. Thank you.
Hər bir işə yaradıcı münasibəti ilə seçilən, ciddi, prinsipial və yeri gələndə qarşısındakı şəxsin fikrini qiymətləndirən Əli Polad illər boyu öyrəndiklərini, müşahidə və tədqiq nəticəsində əldə etdiklərini toplayaraq kitablar nəşr etdirir. Təmənnasız olaraq bu kitabları xəstəxanalara, qocalar evinə, məktəblərə, universitetlərə, kitabxanalara, ayrı-ayrı adamlara hədiyyə edir. Və biz, əzab yüklü eşşək, Mirzə Əli Möcüz, Həzrəti Əli, 3000 ilin hikməti, Ömər Xəyyam, 4 ciltlik bir damcı su kitabları ilə, onlarca ibrətamiz plakatları, çıxış və məruzələri ilə Əli Polad insanlara, xüsusilə gəncliyə böyük fayda verir. İnformasiya dövrünün və zamanın tələblərinə uyğun bir şəkildə nəfis tərtibat və çap üslubu ilə seçilən kitabların hətta audio versiyası da CD kimi hazırlanıb oxuculara təqdim olunub. Azərbaycan, İran və Türkiyədə bu kitabların təqdim olunmasına həsr edilən tədbirlərdə məşhur azərbaycanlı cərrah Professor Cavad Heyyət yaxından iştirak edib. Əli bəy alimlərimizin, yazıçılarımızın, siyasətçilərin, jurnalistlərin, iş adamlarının yaxın dostudur. ...2001'in sonlarına doğru mənə Ankara'dan, Prezident Sarayından bir telefon geldi. Prezident səni filan günü, şənbə günü səni saat 12'də görmək istəyir. Harada görüşəcəyik dedim. Dedi ki, aeroportda VIP salonunda. Çox gözəl. Mən şənbə günü dedikləri saata bir dəqiqə qala getdim Ozala. Ozala girdiğimde məyər 10-cu gün hörmətli Prezident Süleyman Dəmirəlin Samaloti 10 dəqiqə tez oturubdu İstanbulda. Ankara'dan gələndə 12-də dəyəri 12-yə 10 dəqiqə və ya ondan yarım saat əvvəl, 20 dəqiqə əvvəl oturubdu İstanbulda. Bu da mənə saat 12 dediği için gəliblə özü və yanında da bəlkə 100-dən çox insan var idi. Bir mərasim için hərəldə gəlirdilər İstanbula. Giriblə bir daha zala, o zalda məni gözlədilər. Mən saat 12-də qapıdan içəriyə girdiğimdə prezident ayağa qalxdı. Məcburən hər kəs ayağa qalxdı. Ayağa qalxdıqlarında mən özümü itirdim doğrusunu desəz. Getdim prezidentin məndən yaşlı olduğu üçün əlini öpdüm. 3-4 kişi ilə tokalaşdım. Baxdım ki, heç bir kəs oturmur. Da onlara dedim, məni bağışlayın. Gəldim, prezident yanında mənə yer verdi, oturtdurdu. Mənlə söhbət elədi, onlar da oturdular. Dedi ki, Əli Polad, bu kitab da çox gözəl bir kitabdır. Yəni bu mənim bütün kitab həyatımda ən böyük xatirəm desəm, xəta dəyiri. Dedi ki, bu kitabdan neçə dənə çap eləyəcəksin? Deyim ki, hörmətli prezident, nəzərim var 10 min nə qədər çap eləyəm. Dedi ki, 10 minin öşrü, yəni onda biri, elər min. Minin öşrü elər 100. Yüzün öşrü elər 10. 10 dana bu kitabdan mənə göndər. Mənim yanıma çox mühüm adamlar gələndə bu kitabdan ona verir. Bu söz mənim bütün yaşantımda, bəlkə məni kitaba təşviq eləyən, kitaba sövq verdirən, çəkdirən daha gözəl əsərlər, daha yaxşılarını, daha gözəllərini çağıtma, bəlkə ən böyük təşviq eləyən söz idi ki, mən daha sonra gəldim, dəri cildinə ciltlərdim, 50 dənə göndərdim. Mənim kitaba üz gətirməm
zorluklar tanıdı. Yani bir şartlar karşıma çıktı ki, o şartlar beni çok narahat edirdi, çok üzmüştü. Ve yaşantımın devamı için çıkış yolu kitapta gördüm. Bizim cavanlığımızda, bizim uşaklığımızda, bizim gençliğimizde insanlar 3-4 obje toplarlardı. Onlardan bir tanesi şiir idi. Bir tanesi söz idi. Bir tanesi gül idi. Buna benzer toplamalar vardı. Benim de burada kitapta da yazılıdır ki 40 yıllık bir emeğin sonunda, yani de o 50'li geçipti. O cür toplamalardan meydana gelmiş bir eserdi böyle. Yani o vardı ve günün birinde başladığımızda, yani bu 2001. yılda Türkiye'de çap olup, neşr olupdi. Ondan 2-3 yıl evvelden başladık, geçmiş olanlarımızı topladık. O arada da daha ayrılarını ve birinci kitabımızı çıkartmış olduk. 40 illik bir emeğin neticesi olan 3000 ilin hikmeti kitabında ayrı ayrı menbelerden seçtiği hikmetli ifadeler, kelamlar, kadim dünya filosoflarının, yazıcı ve alimlerin, siyaset ve hüquq adamlarının fikirleri toplanıb. Bu kitapta o, hüququn, dövlətçiliyin, xoşbəxtliyin, bədbəxtliyin, ümidin, axtarışın, elmin, mədəniyyətin, savaşın, barışın, ağılın, zəkanın mahiyyətini açan 99 mövzuyat tarixin ayrı-ayrı qatlarından, müxtəlif zamanlardan və dünya görüşündən işıq salmağa müvəffəq olub. Bu kitabı hörmətli xalqımızə hədiyyə edilməsinin tək səbəbi ümummilli liderimiz Heydər Əliyev cənablarının ad günü münasibəti ilə bu gözəl təntənəli məclis təşkil olunmuşdur. Bu kitab deyil Türkiyə ilə Azərbaycanı, İranı, İslam dünyasını birləşdirmiş, bütün dünyayı birleştirmiş. Fakat zorla değil, muhabbet ve hikmetle birleştirmiştir. Bu kitap Ali Bey'in o güzel manevi aleminin, güzel dahili ruhi aleminin, dünya maddiyatıyla zahiren meşgul olsa da maneviyatla gıdalanan böyle bir insanın bu emelinin behresidir. İçimizdə tökülüb qalan suallar var. O suallar var ki, onu nə məktəbdə tapa bilirik, nə müəllimdən öyrənə bilirik, nə ətrafımızdan öyrənə bilirik, nə Allah Taala bizə deyə bilir, göylər bizə deyə bilir. Amma Allahın göndərdiyi insanlar, müdrik insanlar, dahi insanlar, fikir bahadırları o sözləri deyiblər, o sualları deyiblər. Bax, bu kitab həmin sualların cavabıdır. Əgər texniki düşünsək, heç bir sərvət istisnalar xaric 5-6 nəslidən çox getmir. 5-6 nəslidə pullar tükənir. Müxtəlif şərtlər gəlir. Mən bunu bilən adam olaraq, bunu hiss eləyən adam olaraq, bunu o ingiliscəsi feeling, barmağıma dəyən adam olaraq, mən niyə özümü məndən sonraki adamdan itirəcəyi bir pul için özümü öldürüm? Madem mən əlimə gəlir, mən qazanıram, gəl dünyada icazə verək ki, mən onu xəşləyəm. Çünki mən uşağıma əgər əqil vermişsəmsə, o da çalışsın, pul qazansın. Çünki çalışmayan insan qəti surətdə xoşbəxtliğin, mutluluğun mənasını anlamayacaq. O zaman ki siz çox açsınız, o gün əgər siz bir dənə bir yemək yediğinizde daha dünyada ondan ləzzətli yemək olmayacaq sizə. Tox olduğunuz zaman heç bir şeydən zövq almayacaqsınız, ləzzət almayacaqsınız.
Əli Polad yaxşı ata, qayğıkeş baba və gözəl həyat yoldaşıdır. İnandığımız məsələ var. Biz dünyaya gəlmişik, bizə deyiblər ki, sən müsəlmansan, bir nə deyiblər xristiyansan, bir nə deyiblər yəhudusan. Bunların hər birində qanunları vardır. O qanunların hamısında da bir şey hədəf var. İnsanı, başqalarını xoşbəxt eləmək. Əgər mən başqalarını xoşbəxt edirəm, bu gün də qiyamət olacaqsa və mən inanıram ki, qiyamətdən sonra, çünki dünyada 18 min kainət vardır, bir dənəsi patdırır, yer kürəsi patdırır. 18 minin 17.999-i qalır və mən inanıram ki, bizim ruhumuz oralardan bir parçadır, gəlibdir. Ana yerinə qayıdacaqdır. Ruhumuzun sərbəst və rahat olması üçün burada gördüyümüz hər şey imtihan kimindir. Bu imtihanı əgər mən təmiz vermişsəm, heç bir insana zərərim dəyməmişsəm, heç bir insanı üzməmişsəmsə bilərək, heç bir insanın anasını ağlatmamışsamsa, mənim yerim o biri kainatın o digər yerlərində də cənnətdədir. Allah sevgisini Həzrəti Məhəmməddə, Həzrəti Əlidə tapan Əli Polad hələ yeni yetməliyindən dindarlıq yoluna deyil, din fəlsəfəsinə, Allah kəlamlarına, Həzrəti Əli kəlamlarına sığınmışdı. Həzrəti Əli yeni yetmə Əlinin həyat qəhrəmanı, idealı olub. Sonralar o, Həzrəti Əlinin kəlamları kitabını da bu sonsuz məhəbbətin işığında minnətdarlıq və eşqlə hazırladı. İstəyən hər kəsə bədəlsiz olaraq göndərilmək. Bədəlsiz olaraq. Bədəlsiz olaraq göndərilmək. Həm də Mesut Mertcan tərəfindən səsləndirilmişdir. Çox deneyimli, hoş sesli, çox önəmli bir isim tərəfindən səsləndirilmiş. Burada elan eləmək istəyirəm ki, mənim 12 il əvvəl Türkiyədə Ya Ali adında bir əsərim var. Ya Ali əsərini biz orada çıxartdığımızda, təbii ki, təsirləri müsbət mənfidir. Amma mən düşünürəm ki, Həzrəti Əlinin 1555 vəciz sözü, kələmat-ı qisarı var o kitabda. Həzrəti Əlinin yaşantısı var və mənim zindicanlığımda fəqət və fəqət Həzrəti Əli vardı. Çünki heç olmasa deyir ki, kişi ol. Mən arzu edirəm ki, hər kəs kişi olsun, mərd olsun, heç namərd olmasın. Hər xalqın özünün anlayışı vardır. Kəlmələrdən, biz çox kəlmələri, eyni kəlmələri işlədərik, bambaşqa mənaları vardır gizlincə. Onlar o şəkildə olubdur və burada mənim bir özümə götürdüyüm bir vəzifə hiss edirəm var, o da Güneyin, Kuzeyin, Türkiyənin dilinin bir ortaqlaşa dilinin işlədilməsidir. Yəni, bu belədir ki, mənim söhbət elədiyim, dediyim dil, indi sizə biraz çalışıram, Təbriz ağzı danışam. Çünki mən oradan gəldiyim üçün Təbriz ağzı danışmaq
zorunda özümü hissedeceğim. Ama ben bugün Tebriz'e gittiğimde de bir bugün Tebriz'de yaşayan benim dilimden hissedir ki bir farklılık var. Bakıya gelirim, o hissedir biraz farklılık var. Türkiye'ye gelirim, o hissedir ki biraz farklılık var. Çünkü ben üçünü, yani üç yeri de bir yer görürüm. Onları, o dilleri birleştirmeye çalışırım. O dil ile dil olduğu yerde avtomat her şey birleşir. Birinci Dünya Müharibəsində İmperiya qüvvələrinin dəstəyi ilə Anadoluda və Cənubi Qafqazda ermənilərin türklərə qarşı törətdiyi soyqırım belə Əli Poladın diqqətindən qaçmır. Türkiyənin 15 şəhərində, eləcə də Azərbaycanda, Gürcüstanda, Rusiya Federasiyasında çəkilişləri aparılan 3 hissədən ibarət Həqiqətin Özü sənədli filminin həm ideya müəllifi, həm də sponsoru kimi çıxış edən Əli Polad eyni zamanda həmin dövr barəsində özünün dəyərli tədqiqatları və fikirləri ilə seçilənlərdəndir. Keçmişdə yazılmış olan bu tarixlər abartılı və yanlış tarixlər bizim gələcək düşmanlığımızı da hazırlamış olmaqdadır. Film Azərbaycan, Rus, Erməni, İngiliz, Alman, Fransız dillərinə tərcümə edilib, onlarla dünya ölkələrinin səfirlik və konsulluqlarına, diplomatik nümayəndəliklərinə göndərilib. Mənim beynimin 3-4 hissədə çalışdığını hiss edirəm. Çünki bizlər doğmuşuq, qorxu ilə bizi qorxudublar. Biz bizi doğmuşuq, bizi 200-lük, 300-lük öyrədiblər. Biz doğmuşuq, evdəki doğurlar ayrı olubdur, küçədəki doğurlar ayrı olubdur. Biz dünyaya gəlmişuq, yaşamışuq. Bazardakı, ticarətdəki doğrular ayrı olub, evdəki doğrular ayrı olub. Onların hamısı məndə də var olubdur. Amma onları silməyə, yox eləməyə çalışıram. İllərdir öz içində yox eləməyə çalışıram. O qədər çalışıram ki, bəzi insanlara bəzi doğru söz dediğimdə o inana bilmir ki, bu dediğim elə tam doğrudur. Hiç belə saflıqda da insan danışa bilər mi? Düşünür. Halbuki mən o nə əqlimə gəlir, o an onu deyirəm. Bunu atmaq için çox çalışmışım. Ən böyük arzum bu ola bilər ki, çox böyük bir yerim ola. Hər gün oranın qapısı açıla. Orada səhərdən axşama qədər yemaklar pişə. Hər kəs gəlsə qarnını doyura, gedə. Mənim də orada bir zalım ola. O zalda da gələlər müxtəlif insani, ictimai, sosial, fəlsəfi elmlərdə hər gün 15-20 adam gələ söhbət ola. Ən böyük arzum da budur. Son illərdə içməli su problemləri üzrə yığıncaqların mövzusu Əli Poladın su haqqında apardığı tədqiqatın nəticəsində işıq üzü görən Bir Damcı Su elmi kütləvi əsərindən qaynaqlanır. Əli bəy eyni zamanda İran Türkləri kitabının hazırlanmasında və çap olunmasında fəal rol oynamışdı. O qocaman Təbrizin idoludur. O sevgi diyarı Təbrizin aşiqidir. Təbriz ona mehriban anadır və o inanır ki, oğul anasına nə qədər də qulluq edərsə, yenə də ananın haqqı boynunda qalır. Əli Polad bütün sevgisini Təbriz anasına təqdim edir.
O, 2008-2012 illerde Təbriz şəhərində sahəsi 93 min kvadrat metr olan Lalə Park adlı alış-veriş mərkəzini və 5 ulduzlu otelin inşasını bitirir. Başladığımız gündən bu günə qədər minlər insan burada işləyiblər. İlk başladığımız gündən bir xatirə demək istəyirəm. Mən Tehrandan gəlirdim, İstanbuldan gəlirdim buraya. Burada bir kiçik otağımız var idi. O otaqda mən gəldiyim için bizim bir iki karəməndimiz var idi. Qaçırdılar, gedirdilər bazardan mənə çilo kebab alıb gətirdilər, yağçı yemək alıb gətirdilər. Və mən utanırdım. Kimdən utanırdım? 10-15 karıcar içi, işleyen içi orada hayatta işlirlər, onlar da dəsmallarını açıbla çörək yiyirlər, pənir yiyirlər. İnsan işlədi. Biz heç bir insanı qiymətsiz burada işlətmədik. Heç bir insanı naumid buradan göndərmədik. Diqqət elədik. Burada heç bir insanın, heç bir işləyənin bir gözü yoxdur. Bir qıranlıq gözü qalmayıb burada. İllər boyu tədqiqat aparıb topladığı məlumatlarla hazırladığı Mədəniyyətlərin Beşiyi Təbriz kitabı Əli bəyin vətənpərvərlik hisslərinin, tariximizə, mənəvi və mədəni dəyərlərimizə hörmətinin və ehtiramının bariz örnəyidir. Kitabı oxuduğum gündən düşündüyüm bu olmuşdur ki, mənim doğduğum yerin nə qədər gözəl kitabı olursa, xalqimizə o qədər faydalı olur. Bu məsələ düşündüyümdə, Təbriz haqqında yazılmış kitabları aldım və oxudum. O Təbriz kitablarını oxumamda hər biri bir nöqtədən, bir açıdan, bir zaviyyədən o kitablara yaxınlaşmışlardı. Nə iş görə bilirəm ki, bu Təbrizin hər mövzusunu bir kitabda toplaya bilsam və bunu bir kiçik bir ansiklopediya şəklinə gətirə bilsək, çox gözəl olur deyə. Bundan bir 6 il əvvəl hərəkətə keçdik və Təbriz kitabının, yəni mədəniyyətlərin beşiyi olan Təbriz kitabının yazılmasına başladı. İstirdim ki, farslar Təbrizin 3-4 min il keçmişini və xalqının hangi yollardan geçtiğini öğrensinler. Arzum vardı ki, dünya insanları Təbriz'i biraz öğrensinler. Fars, Türk, Azerbaycan, İngiliz ve Rus dillerinde neşr edilen, Azerbaycan'ın bu qədim ve müqəddəs şehrinin keçmişi ve indisi, onun qoynunda yetişen insanların hayatlarını ve emellerini ihtiva eden bu kitabı Təbriz'in ensiklopediyası adlandırsaq yanılmarıq. Təbriz kitabını başladık biz ilkin olarak İstanbul Türkçəsi ilə, daha sonra Farsça, daha onu təqibən İngilizcə. Bunlar neden bu şəkildə gəldik? Təbriz haqqında hər gün keçdikcə daha çox təcrübələnəlim və ən son xalqımız Azərbaycan xalqinə ərmağan olaraq Mədəniyyətlərin beşiyi Təbriz kitabını bitirmiş olduq ki, bunlara baxdığımız zaman Türkiyə türkçəsi ilə olan Təbriz kitabı 458 sayfə, İngilizcə olan 408 sayfə, Farsça olan 510 sayfə və Azərbaycan xalqı için
Latin alfabede olan Azerbaycan kitabı veya Tebriz kitabının sayfası 862 sayfa oldu. Mən ümid edirəm ki, bu kitabdan xalqımız və xalqımızın hər birinin evində bu Tebriz kitabı bulunsun. Çünki Tebriz kitabına baxdıqlarında bir küncündə, bir köşəsində, bir nöqtəsində özlərini tapmış olacaqlar. Və o özlərini tapmaqla birlikdə ayda bir səfər bir sayfasını oxusalar, faydalanmış olacaqlar və özləri haqqında, keçmişləri haqqında çox bilgiləri olacaqdır. Tamam Azərbaycanın əhalisinə və Təbriz əhalisinə də təbrik deyirəm ki, belə bir oğladları öz damənində böyüdübdür. Təbriz bizim tarihi, kültürel bir mərkəzimizdir. Burada dünyanın ən önəmli universal tarihi qələmə alınmışdır. Cami-ut-Tevarih. Bütün lisanlardaki kaynaklar okunmuştur. Türk tarihi de, Fars tarihi de, Arap-İslam tarihi de, Hint tarihi de buradadır. Eğer ki bu dünya olmasa, bugün ne Türkiye olabilirdi, ne Herat, ne dahi Afganistan'ın ötesindeki Asya şehirleri. Mən Təbriz deyəndə, mənim gözümdə Təbriz Urumiyədən, İşniviyədən başlayır, ta Həmədan, Qəzvin, Zəncan. Mən ad qoymalıydım. Ad qoyanda da gördüm ki, Azərbaycan olsam çox kiçik qalırım bu kitab. Onun için dedim ki, Təbriz və Pirəmun, çünki hər zaman bir günəş olur, bir gün olur, onun ətrafında ulduzlar olur. Mən Təbrizi hər zaman Şəmsin adı ilə anıram və deyirəm ki, Təbriz özü bir gündür, günəşdir. Onlar da ulduzlarıdır. Bugünə qədər yüzlər səfər müxtəlif məmləkətlərdə televiziyona çıxmışam. Mənlə üzbəüz gələn insanlara, televiziyada olan insanlara və ya radioda olan insanlar məndən soruşurlar ki, sizdən hangi sualları soruşum? Yəni, güya istəyir mənə kömək eləyə. Mən də ona deyirəm ki, sən dünyada ən çətin suallar içsən, eləyə biləsən bir insandan soruşsan, ola məndən soruşur. Çünki mən özümü əvvəldən heç bir sözə hazırlamıram ki, mən bütün dünyada nə qədər konferansa gedirəmsə, mən o konferanslarda bəlkə 3-5 maddə kəlmə yazıram, mən heç söz hazırlamıram ki. Çünki nə var burada, oradan çıxadıram. O vaxt ürəkdən çıxan söz ürəyə yapışır. Müxtəlif tədqiqat və elmi mərkəzlərdən olan gənc tədqiqatçılar, tələbələr onun biliyindən faydalanmaq üçün mütəmadi olaraq Əli bəy ilə əlaqə saxlayırlar. Əli bəy ardıcıl olaraq müxtəlif universitetlərin konfranslarında iştirak edir, araşdırmaların nəticələrini digər ziyalılarla paylaşır. Bu müstəqil tədqiqatlara görə Əli Polad Azərbaycan Respublikasının bir sıra dövlət universitetlərinin fəxri professorudur. Azərbaycan Yazıçılar Birliyinin fəxri üzvüdür. Təmənniyim Allahdan budur ki, Allah Teala mənə 70 il şərəfli ömür vermişsə, şərəfli ölüm ver. Mən 5-10 ildir özüm qəbrimi, məzarımı düzəltdirmişəm. 4-5 il əvvəl burada bir daha CD çıxartmışam ki, mən öldüyüm gün qəbristanda o dağılsın.
ben onlara hazır bir adamım. O zaman sen korkusan ki bir pisik şöyle bilirsin, benim pisikim yoktu. Bir daha bir kapıdan girmiş, o birisi kapıdan çıkacak bu. Bir gün tez olsa ne olur, geç olsa ne olur. Değerli Ali Polat arkadaşımız, daha önümüzdeki zaman içerisinde Türkiye'nin kültür dünyasına hizmetlerde bulunacaktır. Dünya ülkelerinde güzellik bakanlığı kuralım. Çünkü güzelliği kurarsak çirkinliğe yer yoktur. Benim göz yaşlarım şadlık göz yaşıdır. Gelmiyor göz yaşı da. Sizin de hiçbir zaman göz yaşınız gem göz yaşı olmasın. Şadlık göz yaşı. İşleyen el öpülür. Ben cazazına bunu ne yapacağım? Ben ne arzularım? Arzularım ki bir az dünyanın boşluğunu kabul edeyim. Milyonlar ildi dünya yaşıyor. Milyonlar ildi bundan sonra dünya yaşayacak. Hiçbir şey getiremiyoruz. Hiçbir şey götüremiyoruz. Her şeyi burada bırakıp gidiyoruz. Elde elediklerimizi yerinde ona buna verme ana ümit kapısı olaq. Benim tek arzum budur ki ümit kapısı olan, hiç ümitsizlik kapısı olmayan. Kainata dönmek ne güzel. Kainatta görüşmek de güzeldir. Biz daha önce bu yolculuğa başladık. Sizlerle cennete buluşuruz ümidiyle. Ağlamak yok, hüzün yok, gülmek var, sevgi var, kendinize iyi bakmanız var. Cennette görüşmek üzere. İşte geldik gidiyoruz, bilinmez bir diyara. İşte geldik gidiyoruz, bilinmez bir diyara.